Dostlar, sabahınız xeyir olsun. Xoş gördük hamınızı Elvin Mirzəli kanalında. Bilirəm, çox maraqlı gəlir sizə də görəsən biz burada nə edirik. Fikirləşdik və düşündük ki, sizin için maraqlı bir video hazırlayaq. Bu dəfə toyuqlar haqqında deyil, onların dadı, tamı haqqında danışaq. Salamlayırıq şefimiz Tariyeli. Sağ olsun, bizə vaxt ayırdı. Əzizlərim, izləyicilər tərəfindən çox-çox verilən suallar silsiləsindən belə deyək, tez-tez soruşulan suallar odur ki, məsələn, Orpingtonun dadı necədir? Brahma yeməlidirmi? Hansı sort daha belə deyək, sərfəlidir saxlamaq dadına görə? Biz də istədiyik bu sualları cavablandırmaq üçün ilk videomuzu başlayaq. Və ilk belə deyək, toyuğumuz, cins toyuğumuz Ayam Cəmani olacaq. Biz istəyirik ki, baxaq. Sözün düzü, mən də birinci dəfədir bunu yiyəcəm. Birinci dəfə tamına baxacağım Ayam Cəmaninin. Biz istəyirik yoxlayaq, görək Ayam Cəmani necə daha dadlı olur? Suda mı pişəndə, qovurması mı, yoxsa manqalda kebablıq mı yaxşıdır? Bu suallara cavab tapmaq üçün bax, bugünkü videomuzu sizlər üçün hazırlayırıq. İnşallah bu videoların da davamı gələcək. Digər sort, cins heyvanlarımızı da bişirərək tamlarına, dadlarına baxacaq və sizinlə bölüşəcəyik ki, siz də biləsiniz hansı sort heyvanların tamı necədir. Çünki belə deyək də, bəzi dostlarımız sırf satış üçün yox, hobi üçün bunu saxlayır və deyir ki, elə saxlayıramsa evimdə həm dekorativ olsun, həm istəyəndə özüm kəsib onu yiyə bilim pəhpəhlə, həm də satışı yəni yaxşı geçsin. Elə bunu da suala cavab tapmaq üçün inşallah bugün biz bu videonu hazırlayırıq. Köbələkləri də doğruyuruq. Belə baxıram ki, maşallah Ayam Cəmani dadlı alınacaq. Dostlar, elə yeri gəlmişkən bildiyiniz kimi yarışmalarımız davam edir. İnşallah yarışma tipli videolarımız da gələcək, tez-tez çalışacaq ki, ay ərzində yarışmalar eləyək və izləyicilərimizi sevindirək. Bir daha sizlərə xatırlatmaq istəyirəm. Kanalımıza üzv olmağı unutmayın, paylaşmağı unutmayın və bu tipli videoların da davamını istəyirsinizsə like edin, paylaşın və üzr istəyirəm və WhatsApp-dan bilgiləndirə bilərsiniz. Əziz izləyicilər, yeri gəlmişkən bildirim ki, çəkilişlərimizi bizim gözəl qəsəbəmiz Primorskinin çimərliyindən eləyirik. Bu arada bütün Primorsk cəmatını da salamlayırıq. Yeməyimiz də pişməyə davam eləyir. Dediyimiz kimi sazda Ayam Cəmanini qovururuq. Çox səbirsizlənirəm. Görəsən necə alınacaq. Dostlar, Ayam Cəmani qovurmamız hazırdır. İndi bir dadına baxacaq görək. Qovurmamız necə alınıb. Çox gözəl görünür, çox ləzzətli görünür. Dadına baxaq görək bizim ustamız bizim üçün nə hazırlayıb. Usta onu jungle style dadına baxaq. Yeri gəlmişkən ustamız Instagramda izləyə bilərsiniz. Azərbaycanda ilk dəfə jungle style belə yemək bişirmələr hazırlayıb.
qəribə bir tamdır. Maraqlı. Çox maraqlı bir dadı var. Ya öyrəşmədiyinizdir. Hə. Çox qəribə bir dadı var. Mən bunu götürəcəm. Yox, mən. Amma qənət boğaz. Elə bil o vəti yiyirsən. Elə bil, nə bilim, belə ov quşu da elə bil. Çox ləzzətli alını dostlar. Çünki çox yüksəyirəşir. Elə bil kənd çolpasının başqa bir versiyasıdır. Əla, möhtəşəm. Tez-tez təkrarlamaq lazımdır Əyəm Cəmani. Yer gəlmişkən deyim ki, Əyəm Cəmani'nin əti də qaradır və digər əti qara quşlar kimi və çox diyetikdir. İnternetdən də araşdıra bilərsiniz. Məsələn, şəkər xəstələri üçün, dieta saxlayanlar üçün həqiqətən dadı da qəşəngdir. Yəni, qovurma olaraq çox möhtəşəm çıxıb. Əla. Dostlar, İndi isə Əyəm Cəmaninin döş ətindən yemək hazırlayırıq. Usta, nə edirik? Bunu elə İndoneziya sayığı hazırlayacaq. Aha. Bunu prosta qril elə qızartma ilə yaxşı qızardırdı ki, onun üçün ki, filet hissəsidir, daha ağırdır. Qızardığında, məsələn, bu darında bu dibi qənətləri qara olub, amma filetsiz bu ağırdır. Döş əti biraz digər ətinə baxanda biraz ağdır. Döş əti biraz ağdır. Belə edirik, bunu qril edirik, belə deyək. Bəli, qril, prosto yağda qızardırıcı qəşəng və onu xüsusi bir belə deyək, cəmlə verəcək. Bəli, homemade, ustamız bir dənə homemade xüsusi sos hazırlayıb. Elə Əyəm Cəmaninin qrili ilə onun dadına da baxmış olacaq. Dostlar, ikinci yeməyimiz də hazırdır. Şefimiz döş ətini qızartdı qril olaraq. Elə hazır suya girib sərinləmişkən dedik, bunun da dadına baxaq. Möhtəşəm görünür və şefimizin hazırladığı xüsusi sos var. Elə onunla dadına baxacam. Fantastika! Doğrudan. Əla, usta. Əllərinə sağlıq deyirəm. Birinci dəfə də Əyəm Cəmani yeyirəm, amma doğrudan da ləzzət elədi. Sizin üçün mən də birinci dəfə də Əyəm Cəmani hazırlayıram. Çox məmnunum, çox xoşdur. Əla. Yəni, evinizdə Əyəm Cəmani varsa və xoruzlarınız artıqsa, kəsib ürəklə yiyə bilərsiniz, çox dadlıdır. Və hazırlanmağından çox şey asıldı. Dostlar, bugünlük bu qədər. İnşallah bu tipli videolarımızın davamını istəyirsinizsə, videolarımızı paylaşın, like eləyin, komentlərinizi də əsirgəməyin və xahiş edirəm, başqa hansı heyvanların, toyuqların dadını, tamını bilmək istəyirsinizsə, yoxlamağınızı istəyirsinizsə, komentlərinizdə bildirin. İnşallah bu tipli jungle style ustamızla videolarımız davam eləyəcək. Bizi izləməyə davam edin və həm də şefimizi Instagramdan çiftariyel adresindən izləməyə davam edə bilərsiniz. Sizin üçün möhtəşəm videolar hazırlayır və sağ olsun ki, bugünə vaxtını ayırdı. Bizim bu möhtəşəm qəsəbəmizdə bizim üçün belə bir səhər tezdən saat 4-dən gəlib bu cür möhtəşəm bir yemək hazırladı. Doğrudan süper idi, kökündə yiyim. Şeftariyel 123. Şeftariyel 123, bəli. Sağ olun, sağ olun, dostlar, sağ olun, növbəti videolarda görüşərik.